Ebelfezlin adında var netayic, onu xaliq edib babel havaic. Adı məbhut edib xord o kubari, həman addur olub dillər şuari. Hüseynin vardı 70 can nisari, onlar hər tək təki bir cohər idi. O cohər xulərə bu qohər idi. Nəçün Əbbasidə hüsni əməl var? Ona bir rütbə verdi həyy dadar, Hüseynə həşrəcək oldi ələmdar, o ənqavyə bərabər baz olanmaz. Ona sərdar idə sərbaz olanmaz. Vəfa ondan alıb dərsi vəfani, həyaya örgədib rəsmi həyani. Hani hatəm, hani hatəm görə babi səxani, şəbabi aləmə qəd دیگردی شباب عالم قدی دگردی چمنده سر ونا باشین ایردی آلا گزلر iki قاشلار هلالی آلا گزلر iki قاشلار هلالی یزنده شرح در رمز کمالی Aya təşbih olubdur çün cəmali, yəni qəmər-i bəni haşimdir. Aya təşbih olubdur çün cəmali, işarə əhlinə məkşuf olubdur. Qəmər Əbbas ilə məruf olubdur. Qəmər Əbbas ilə məruf.